Gəl. Yox, yox, Tural, mən səndən deyiləm. Gəli mən yox, əməkdar artist Abbas Bağırov nəhayət ki, Yaşıl Teatrda öz sevərlərinə dedi. 27 və 28 iyul Yaşıl Teatrda keçirilən möhtəşəm konsertin eksklüziv görüntülərini indi siz onlar biləcəksiniz. Əməkdar artist, sevilən və tələbatlı ulduz Abbas Bağırovun konserti yüksək səviyyədə baş tutdu. Konsert öncəsi kameramıza məşhurlar tuş gəldi. Mən ki sənə görə, sən də görə görə göylərə açıram əm. Bəy, performans da gözləyir. İnşallah ümid edirik, qeyri standart nəsə görək. Coşku niyə çağırmıyorlar? Coşkunla mən çoxdan danışmırlar, bunlar çoxdan da dostlar, çox yaxındırlar da birbirlərinin araları yoxdur. Kürdəmirdə bıq restoranda tanış olublar, Abbas avtobusundan Gəncədən gələn vaxtlar idi, Coşkun da avtobusundan giyib gəldi, orada məsələlərində söhbət oldu. Təbii ki, bu şəhərdə zarafat edir. Keçək yeni saç düzümü ilə gecəyə qatılan dostumuz Rəhimə. Eşdiyimə görə möhtəşəm bir açılış olmalıdır. Elə bir açılış olacaq ki, bugünə kimi heç bir konsertdə belə bir açılış olmuyor. Abbasın konsertində nələr yaşandı, nələr? Sizə gəl dedim, siz də gəldiniz. Mənim üçün ən böyük uğurdur sizin Abbas Bağırov. Birinci mahnını təsəvvür eləyim mən. Siz mənim ayaqlarımı gördünüz, görmədiniz, nətər əsirdir. İlk solo konsertinin həyəcanından Abbas səhnədə rəqs nömrəsini unutdu. Yaddan çıxdı deyəsən rəqs. Rəqsdə mən özümü o qədər itirdim ki, çünki birinci mahnı idi. Amma bilsiniz, biz bunu məşqdə elə gözəl keçmişdik. Hətta ayağı da büdürədi. Sevilən ulduzun ifası hər zamanki kimi möhtəşəm idi. Aləm gözəl, həyat gözəl, sevənlərin gözlərində. Abbasın səhnə dekorasiyası da adına uyğun idi. Bu dekor. Mən sizə deyim, çox siz burada görsəydiniz günorta nə qədər adam işləyirdi, nə qədər adam çalışırdı. Valla, hər dəmirlə gəlmə özümlə kömək edirdim, derim, nəyiniyim, nə kömək edəyim. Ay, yəni, bu Abbasla bağlı deyil tək. Akkaçı görəsin. Gəl. Yox, Azərbaycan. Sevgilim sənlə də həyatıma gəldi, sevgilim mən sənlə ürəyim. Səhnədə yaraşıqlı məşhur, göz qamaşdıran geyimlərlə sevənləri qarşısına çıxdı. Neçə qeym dəyişdin olur? Deməli, 1, 2, 3. Əməli bir xərcə düşmüş. Əslində, 4 idi, amma lazım deyil idi. Yəni, mən bir görsəydiniz burada xalan mənim, salam.
Görseydiniz buradan mən nə sürətlə düşüb gelib ora əynimdə işin məsafə çox uzun idi. Abbas Bağırovla eyni gündə dostu Röya Ayxan da bir başqa məkanda səhnə aldı. Elə bu səbəbdən Röya Abbasın konsertinə gələ bilmədi. Röya da mənə hətta zəng vurdu. Bu iki günü Abbasın da konsertidir. Təbrik edirəm. Çoxlu-çoxlu öpürəm. Abbas dedi zəng eləmiş. Bunun xəcalətindən çıxacağım. Röya sabahlar gələcək. Röya mənə zəng vurmuşdu, sabahlar gələcək. Kim gələ bilmədsə, valla deyirəm, mən heç kimdən incimirəm. Mənim biraz gözlərimdə biraz problem var. Biraz zəif görürəm. Ola bilsin, mən zalda kimsə var idi, kimsə yox idi, mən görmədim. Baxa-baxa yollara ağlımı oynatdım. Üzmə sənləri gönlümü gəl. Müqtacam sənə durma gözəl. Sənlə bir günüm ömrəmədə. Dastanlar yazalım. Üzmə sənləri gönlümü gəl. Tələbatlı məşhuru səhnədə həyəcanlandıran daha bir səbəbi isə valideynlərinin Yaşıl Teatrda onu izləmələri oldu. Mənim həyəcanımı aradan götürən də elə bax, o da oldu. Biz bir valideyn kimi də, biz də bizim oğlumuz kimi çox həyəcanlıyıq. Təbrik edirəm, xoşbaxt olsun. Abbasın anasına bənzəməsi də gözdən qaçmır. Abbası evləndirmək istəyən valideynləri indi nəvə həsrətindədirlər. Bir də evlənsə. Evlənsin. Ha, evlənsə biz nəvə görmək istəyirik. Ucə o deyir, vaxt ötür, vaxt ötür. Nəvə istəyirlər, evlənməyi istəyirlər. Yaxşı, mən bunları bitirirəm. Yox, inşallah, inşallah. Mən yenə o demək deyil ki, mən subay qalacağım ömrümün axırına kimi. Yox, geç tez mən də evlənəcəm. Mən də evlənəcəm. Məndəni kəsməyin. Bizim arzumuz oldu ki, evlənsin, bizi nəvələrlə sevin. Nəvələrimiz var. Nə oğul nəvəsi də olsa lap yaxşı olar. Ananın gözləri. Heyecanlı. Nəvələr də görəcəklər, mən də evlatlar da görəcəm. İnşallah evlənəcəm. İnşallah. Peki qızı siz taparsınız? Yox, özüm tapacam. Özüm deyirəm. Bütün işləri özü görür. O deyir, bir mansı var. Valideynlərimə əziyyət verməmişəm, hamısını indi öz hamısını eləmək istəyir. Maraqlı məqamlarla yadda qalan onların sadiq siması Abbas Bağırovun möhtəşəm konsertindən eksklüziv görüntüləri yenə də biz təqdim elədik. Bax belə, bugünlük bu qədər. Biz bütün xəbərləri sizə çatdırdıq, amma bir özəl xəbərimiz də var ki, onu sizə demədim, saxladım ki, sonda sizə xəbər verim. Bizim onların əməkdaşı olan müxbirimiz, bizim canımız, onların ən operativ müxbirlərindən biri olan Ruslanın ad gündə onu ürəkdən təbrik edirik və arzu edirik ki, hər zaman bax belə liderlər arasında olsun. Ruslan, ad günün mübarək.